biz görürük ki digər komandamızın digər üzvləri necə Uşangini dəstəkləyirlər. Əsas burada məqsəd komandanın ən yüksək mükafatı qazanmasıdır. Çünki hər şey məhz bu görüşdən asılıdır. Ona görə də istər Rüstəm Orucov olsun, Əhməd Əli Mehdiyev, Nicat Şifəlizadə, Rüfət Simaylov da indi kənardan öz, belə deyək, təlimatlarını verirlərsə, dəstək olurlar Şeydmançımıza və Uşangi Kakauri fərq tətbiq edə bilir hörmətli tamaşaçılar. Hakim görək ki, bunu necə qiymətləndirəcək, son anda çevrilə bildi Necib Temar, amma şimdi ayağa da qalxa bilmir. Əlkəs Əlçi dostu Uşangi Kakauri çox vacib bir məqamda. Bəli, Vazarimalı artıq yorulub Necib Temar və axsayaraq mübarizəni davam etdirir. Hələ ki Vazarimalı ilə Uşangi Kakauri hesabda öndədir və idmançılarımızı bir qədər elə Əlcəzair təmsilçilərində daha sakit olmağa çağırır görüşün hakimi. İpona az qalmışdı da, oradan da son anda əgər Necib Temar çevrilə bilməsəydi artıq İponla Uşangi Kakauri qalib elan olunacaqdı. Qalır qalan dəqiqələr ərzində də diqqətli olmaq. Əlbəttə ki, istəyədik ki, qələbə İponla gəlsin, amma halda elə bu üstünü qoruyub saxlamaqda yaxşı nəticə olacaq. Əsas olan qələbədir ki, bu qələbədə gəlir hörmətli tamaşaçılar. Hər birinizi təbrik edirik. Azərbaycanın kişilərdən ibarət judo komandası İslam Həmrəli oyunlarının qalibidir. Uşangi Kakauri ən vacib məqamda həllirici görüşdə Necib Temara qalib gələrək komandamıza qızıl medal qazandırır. Bir daha təbrik edirik. Azərbaycanın kişilərdən ibarət seçməsi yenə də sübut etdi ki, məhz bu oyunlarda bütün kollektivlərdən gücüdür. Və hələ ki, Necib Temar şimdi yenə də ayağa qalxa bilmir. Müəyyən mübarizələr zamanı o zədələnir və Uşangi Kakauri, bax, əsl fair play nümunəsi budur. Çox gözəl görüntü. Bir qədər öncə rəqibi olan idmançı, bax, belə yardım edir Azərbaycan seçməsinin üzvü və millimizi bu qələbə münasibəti ilə təbrik edirik. Çətin oldu, gərgin bir qarşılaşmalar oldu əslində. Məqlub olduğumuz görüşlərdə də qalib gəlmək daha iddialıydıq, amma olsun, əsas və komandanın qələbəsidir və onu da vurgulayaq ki, elə fərdi yarışlarda idmançılarımızın necə parlaq nəticələr göstərən hər biriniz bilirik və bax, əsr gözəl görüntü budur. Judo milli komandamızın üzvlər arasında, bax, bu mehriban münasibət, bu dost münasibəti hər zaman özünü göstərir və hər kəs Uşangi Kakauridən qələbə gözləyirdi ki, o da bu qalibiyyəti qazana bildi. Bir daha təbrik edirik. Hörmətli tamaşaçılar, əlbəttə ki, hər kəsə təbrik düşür. Azərbaycanın hesabına daha bir qızıl medal əlavə olunur, hörmətli izləyicilərimiz. Təəssüf ki, qadınlardan ibarət seçəmiz final görüşündə məğlub oldu. Onlar gümüş medalla kifayətləndilər, amma kişilərdən ibarət seçməmiz qalib ola bilir, qızıl medal qazana bilirlər. Arenada da hər kəs bizim idmançıları dəstəkləyir. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev və Azərbaycanın birinci vitse-prezidenti, 4-cü İslam Həmrəli oyunlarının təşkilat komitəsinin sədri Mervan xanım Əliyeva idmançılarımızı dəstəkləyirlər, alqışlayırlar və əlbəttə ki, bax, bu məsuliyyətli məqamda, bu vacib bir məqamda onların qələbəsi çox önəmli xarakter daşıyırdı və komandası məhkərinə Mövlud Mirəhliyev indi sevincini judoçularımızla bölüşür və hər kəsi təbrik edirik. Bir qədər sonra mükafatlar.